Azizler bunu üçü körüsüz Ermenistan'a gir. Böyük bir dana Tiransı Bergidi. Hani silahtan, tankıdan sonra Ermenistan'a biz bulağı da gönderdi. Böyük bir dana Tiransı Bergidi. Bir Rusya'dan geldi, bir haldan geldi. Burası kapriz. Ermənistan'a lələ olmuşuq. Günlərdir Azərbaycan ordusu ermənilərin mülki vətəndaşlarımızı hədəf almasına cavab olaraq separatçı rejimin bütün hərbi və strateji əhəmiyyətli obyektlərini məhv edir. Bir neçə gün əvvəl isə işğalçı rejimin elektrik təchizatı stansiyası məhv edilib. Bundan sonra isə sözdə bir, əməldə bir olan İran rejimi işğalçılara elektriki bərpa etmək üçün təchizatlar göndərməyə başlayır. Ermənistan Müdafiə Nazirliyinin sözçüsü Şuşan Stepanyan isə durmadan İrana təşəkkür tweetləri yazır. Azizlər, bunu üçün körüsüz Ermənistana gir. Böyük bir dana Tiransı Bərgidir. Hani silahdan, tankıdan sonra Ermənistana biz bulağı da göndəririk. Böyük bir dana Tiransı Bərgidir. Biz Rusiyadan gəlir, Yahardan gəlir. Burası Kabriz. Ermənistan'a lələ olmuşuq.